qiymətlər düzülür. Bir-birindən insanlar qonaq gedirlər, bayramlaşırlar və təbii ki, bayramı bir yerdə keçirməyə çalışırlar. Bu sevinci bölüşməyə çalışırlar. Ancaq Bütün bunların olması üçün süfrənin dolması əsas vacib olan şərtlərdəndir və e, müxtəlif evlərdə onların zövqünə uyğun olaraq yeməklər bişirilir. İnsanlar e, bayrama bir neçə gün qalmış bu yeməklərin hazırlanması, süfrənin daha da dol olması üçün üst tutullar, yarmarkalara, bazarlara və artıq bayram yarmarkaları fəaliyyət göstərməyə başladı. Belə növbəti sujetimiz də bununla bağlıdır. Bakıdan növbəti dəfə Kənddən Şəhərə yarmarkası fəaliyyət göstərir. Bu yarmarkada öncədən qeydiyyatdan keçmiş ölkənin müxtəlif bölgələrindən olan fermerlər məhsullarını satışa çıxarılıb və eyni zamanda qeydiyyatdan keçib məhsullarını Bakıya gətirə bilməyən fermerlərə Kənd Təsərrüfat Nazirliyi tərəfindən lojistik dəstək də göstərilib. Bundan başqa bayram qabağıdır. İnsanların ən çoxu diqqətində olan kərəzdərdir. Burada ən ucuz qoz məsəl üçün 8 manattan başlayır və ən baha qoz 20 manata kadar. Hansı bölgeden gelmişsiniz? Canım bölgesinden. Bax, sizdə qiymətlər necədir? Keçən il də qatılmışdınız. Keçən ilin bu ildə hansı fərqi var? Bu yaxşıdır. Həkisənə baxın, bu fərq yaxşıdır. Qiymətlər münasib qiymətlərdir. Çiçmişləri var, dürbəz kiçmişləri də məsələn, Özbekistan, İran var. Qiyməti? Qiyməti kiçmişlər 8 manatdan başlayıb 18 manata kimi var. İndi dürbəzdə kalibra görə fərqi var. Bazarla götürəndə şərait burada çox gözəldir. 1 manat 50 qəpi, bu da 1 manat 50 qəpi. Yəni şübhəsiz qiymətlər yazılıb. 1 manat limon 5-6 c 1 manat. Pendir 5 manatdır, 6 manatdır. Motor pendir 12 manatdır. Kərəyağ neçədir? Kərəyağı 10 manatdır. Xama yağıdır da, nəhrə yağıdır, xama yağdır. Çolparlar 5-6 manatdır. Hint şqanı kilo 12 manatdır. Yarmarkadakı qiymətlər alıcıları da qane edirmi? O gəlmişdim meyvə almağa, əsas nar. Keyfiyyətli olsun, bir də ki supermarketlərdən biraz ucuz olsun. Amma görürəm ki ucuz deyil. İndi belə də özü də bəbahtı da. Və qoz fındıq almaq istəyirdim. Qabıqlı qoz istəyirdim. İstədiyim qozu görə bilmədim. Ola bilər başqa günlər gələcək. Bu o qədərdi məncə ucuz deyil. Elə qazı eşitdim, gəldim. Dedilər 10 manatdı qiyməti. Yanımızda soruşdum, dedi 12 idi. Ona görə ucuzluğuna görə gəldim burdan aldım. Hələ biraz da stopka elədilər. Paketi 9.5-a çıxdı. Yarmarkalar 30 dekabr tarixinə qədər hər gün səhər saat 9-dan axşam saat 7-yə qədər vətəndaşların xidmətində olacaq. Qeyd etmək istərdim ki, yarmarkaların təşkilində əsas məqsəd Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl bayramı münasibəti ilə vətəndaşların qida və kənd təsərrifatı məhsullarına artan tələbatlarını təbii və yerli məhsullarla dolğun şəkildə ödəmək, həmçinin fermerlərimiz üçün alternativ satış kanalı yaratmaqdır. Qeyd edək ki, Kənddən Şəhərə Yeni İl yarmarkası Paytaxtın Nərimanov, Binəqədi rayonları ərazisində və Xırdalan şəhərində təşkil olunub. Buenas esta